Salam əziz dostlar, mən sizə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin Lənkəran bölməsi haqqında danışmaq istəyirəm, Lənkəran regional bölməsi haqqında. Bu haqda danışmazdım, İndi onların fəaliyyətini hamı ölkə yaxşı bilir ki, onlar necə fəaliyyət göstərir. Amma onların son günlər etdiyi bir hərəkət bütün Lənkəranlıları hiddətləndirib, nəinki Lənkəranlıları, bütün Lənkəran Dövlət Universiteti ilə bağlı olan insanları, övladları orada oxuyanları. Demək ki, hadisə nədən ibarətdir? Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları Lənkəran Dövlət Universitetinə gəliblər, güya yoxlama keçiriblər, Dövlət Universitetinin bir neçə korpusu var, üç böyük korpusu var. Bu korpuslarda bufetlər olur da, indi məktəblərdə yəqin görmüsünüz, universitetlərdə də bufetlər var. Tələbələr, indi universitetin dərsləri bir çox olduğuna görə, tələbələr dərsdən çıxanda yorulurlar. Gəlib həmən bufetdə bir çay içirlər, bir balaca bir şokolat alırlar, nə Snickers-lə, Mars-lə. Yəni bu universitetin bufetlərində yemək hazırlanmır. Yəni onlar kafe deyil, restoran deyil. Hazır məhsul alırlar, indi Lənkəranda marketlərdən alırlar, bazardan alırlar, bilmirəm. Amma buna baxmayaraq, Qida Təhlükəsizliyi Agentliyi Lənkəran Dövlət Universitetini hətta cərimələyib. Siz niyə burada qida istehsal edirsiniz? Bu, mən başa düşmürəm. Bura universitetdir, yaxsa hansısa bir zavoda gedmişsiniz siz. Lənkəranda ona qalsa, nəinki Lənkəranda, Astarada, Lerikdə, Masalda o qədər qida təhlükəsizliyinin şərtlərinə uyğun olmayan o qədər obyektlər var. Siz o obyektləri gedib görmürsünüz. Bəlkə də görürsünüz, sadəcə o obyektlər də sizi görürlər deyənə, onlarla işiniz yoxdur. Bizim bölgəmizdə yeganə mən deyərdim ki, məsəl üçün, mənim üçün ürək açan bir mənzərə Lənkəran Dövlət Universitetidir. Yəni, böyük müəssisədir, 5000-dən çox kollektivi olan bir müəssisədir, elm təhsil ocağıdır. Üstəlik də, yəni bunu fəxirlə də demək olar ki, Lənkəran Dövlət Universiteti yeganə universitetdir ki, bir manat rüşvət söhbəti ola bilməz orada. Bax, indi çox adam tanımayanlar deyə bilərlər ki, ola bilməz. Kiminsə əgər etirazı varsa, tələbələr izləyir məni. Yazsınlar, desinlər ki, hansısa müəllimə biz 5 manat rüşvət vermişik, 10 manat vermişik. Yəni, son 5-6 ildə təmiz rüşvət söhbəti yığışılıb. Biz də buna görə sevinirik. Lənkəran tələbə şəhərciyi olub. Universitetin hesabına millərlə insan gəlir Lənkəranda yaşayır. Kirayə evlər tuturlar. Və yaxud sonra tələbələrimiz elə Lənkəranda iş tapırlar, işləyirlər. Yəni, nisbətən həyat qaynayırdı, böyük bir müəssisədir. Sən qida təhlükəsizliyi agentliyisən, o qida yerləri saxlamısan, universitetin Facebook səhifəsini işlədən bir müəllim, Ənvər Şahbudaq bəylidir səhv etmirəmsə, bir dəfə bir il əvvəl düzdür, mən də bir kəskin çıxış etmişdim onun haqqında. Amma bu məsələdə o öz fikrini yazmışdı, biraz ona qarşı da tənqidlər oldu, müəyyən əlavələr də etmişdi. Amma mən isə açıq-aşkar deyirəm bunu. Bəli, Ənvər müəllim düz deyib, sadəcə indi o müəllim olduğuna görə, bəlkə də pedagoji kollektivin ümumi adından danışdığına görə o postu siləsi oldu. Amma mən bunu düz deyirəm. Bəli, Lənkəran Universitetində gedincə Lənkəran bazarına bir baş çəkərdiniz. Lənkəran bazarı, bazarkomun adını bilmirəm, deyəsən Kənan müəllim olmalıdır. O kişinin şəxsi obyektidir. Yağış yağanda Lənkəran bazarına qayıqla girmək lazımdır. Yəni, elə bir fəlakətli mənzərə olur orada. Yayda düzdə antisanitəri olur. Bazar rəhbərliyi hara baxır. Yəni, Lənkəran bazarda mən bazarı bağlamağın qəti əleyhinəyəm. Bazar gözəl bir yerdir. Ucuz mal alır əhali oradan, təmiz mal alır. Yəni, mən bazarı dəstəkləyirəm, amma bazarın rəhbərliyini dəstəkləmirəm. Hara gedirəm, nə bilim, bir tibb məntəqəsi bazarda tikib. Deyirlər ki, Kənan tikib bunu, bu obyekti Kənan tikib. Mən başa düşmürəm, bu Lənkəran bazarını o vaxtdan bu Talışxanlarının nəslindəndir, bunun dədə-baba mülküdür. Nəysə, bazarı qoyuram bir qırağa. Mən xahiş edirəm ki, bu Qida Təhlükəsizliyi Agentliyi öz əməllərinə fikir versinlər. Onlar barəsində xeyli şikayətlər var başqa magazinlərdən, restoranlardan. Sadəcə mən dəqiq məlumat toplamağa görə, dəqiq məlumatı da bilirəm. Sadəcə onlarla iş birliyinə gedən adamlar öz adının çəkilməsini istəmədiyinə görə istəmirəm bu məsələ uzun olsun. Ancaq Lənkəran Dövlət Universitetinə qarşı onların etdiyi bu hərəkət çox belə məntiqsiz hərəkətdir, çox utanc verici hərəkətdir. Mən o 5000 nəfərin adından da deyə bilərəm ki, ayıb olsun o qida təhlükəsizliyi agentliyinə ki,
Lənkəran Dövlət Universiteti nə kafedir, nə restorandır, bufetdir də bu tələbələr dərsdən çıxıb boğazı quruyan tələbələr, müəllimələr gəlib orada bir çay içirlər, bir kofe içirlər. Yəni orada nə antisanitariya ola bilər ki? Yəni sən gəlib obyekti bağlamısınız, bütün bufetlər bağlıdır. Ona görə xahiş edirəm ki, indi başqa orqanlar da nəzarət eləsinlər indi bu qida təhlükəsizliyi göyə qidəyə nəzarət eləyir, amma onlara da hər hansı bir təsir edən qüvvələr inşallah orqanlar var, onların işlərini araşdırsınlar.